İyunun 3-ü saat 00:00 Əli radələrində Ermənistan Saxlı Qüvvələrinin bölmələri Basarkeşər rayonunun yuxarı Şurca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Bəzirxana yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, iyunun 2-si axşam saat 20:40-dan iyunun 3-ü saat 00:30-adək Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində ki, qeyri-qanuni erməni silahlı dəstələrin üzvləri tərəfindən ordumuzun Xocalı, Şuşa, Xocavənd və Kəlbəcər rayonları istiqamətlərində yerləşən mövqeləri də fasilələrlə atəşə tutulub. Bölmələrimiz tərəfindən qeyd olunan bütün istiqamətlərdə adekvat cavab tədbirləri görülüb.